Türkiyədə Sivasda həm gülməli, həm də təəccüblü hadisə yaşanıb. Belə ki, oğurladığı akkumulyatorlu oyuncaq maşını daşıya bilməyən oğru maşına minib və sürərək ərazidən uzaqlaşıb. Oğru təhlükəsizlik kameralarından əldə edilən görüntülər nəticəsində ələ keçirilib. Təhlükəsizlik kameralarında oğrunun maşını binadan çıxardıqdan sonra daşımaqda çətinlik çəkdiyi və sonra maşına minərək uzaqlaşdığı görünür. Keçirilən əməliyyat nəticəsində o saxlanılıb, maşın isə sahiblərinə qaytarılıb.